Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Amerika Birleşmiş Ştatları Prezidenti Joseph Biden arasında telefon danışığı olub. Danışıq zamanı İsrail-Fələstin qarşı durması, İsveçin NATO'ya üzvlüyü, F-16 qırıcıları ilə bağlı məsələlər, eləcə də iki tərəfli əlaqələr müzakirə edilib. Erdoğan yaxın şərqdə baş verən qarşı durmanın aradan qaldırılması, bununla əlaqədar təcili atəşkəsin təmin edilməsinin vacibliyini bildirib. O, bu məsələnin həlli ilə bağlı Türkiyənin təklif etdiyi qarant mexanizminin yaradılmasının önəmini bir daha diqqətə çatdırıb.